Yeni bir məlumat var, son dəqiqə məlumatıdır və Baş nazirin müavini Şahin Mustafayevin xidmətinin məlumatında vurğulanır ki, Prezident Ali Baş Komandan İlham Əliyevin tapşırığına əsasən Qazax rayonunun Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin işğaldan azad olunmasını təmin etmək məqsədi ilə 19 aprel 2024-cü il tarixində Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyası və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası məsələləri və sərhəd təhlükəsizliyi üzrə komissiyanın 8-ci görüşünün protokolu imzalanıb və qeyd olunan protokolun həyata keçirilməsi məqsədi ilə sərhəd xəttinin koordinatları üzrə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq dəqiqləşdirmə aparılıb və müvafiq sərhəd xəttinin keçməsinin protokol təsvirini özündə əks etdirən birgə çöl işləri nəticələri haqqında texniki protokol tərtib edilib. 15 may 2024-cü il tarixində Azərbaycan və Ermənistan arasında sərhəddə komissiyaların növbəti 9-cu görüşü keçirilib, sözü gedən texniki protokol razılaşdırılıb və bu barədə komissiyaların müvafiq protokolu imzalanıb. Delimitasiya işləri nəticəsində 12,7 kilometr uzunluqda sərhəd xətti müəyyən edilib və bununla Azərbaycanın Qazax rayonunun 4 kəndinin Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacının ərazilərinin 6,5 kvadrat kilometr Azərbaycana qaytarılması təmin edilib. Bugün Azərbaycanın Qazax rayonunun Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin əraziləri Azərbaycan Dövlət Sərhəd Xidməti tərəfindən nəzarətə götürülüb. Bir daha deyək ki, artıq 4 kənd Azərbaycana qaytarıldı. Tamamilə bu istiqamətdə məlumat öz təsdiqini tapdı və delimitasiya işləri nəticəsində Azərbaycan tərəfi buna nail oldu. 4 kənd yenidən Azərbaycandadır. Azərbaycan bütün tarixi torpaqlarını bir-bir Ermənistandan geri alır.